Polkovnik Şərq cəbhəsi ilə tanış olmaq üçün yanımıza gəldi. Nə deyim, cümləsində hansı ikinci dərəcəli üzv işləyir? Nə etdi, gəldi. Kim? Polkovnik. Haraya gəldi? Yanımıza zərflik. Nə üçün gəldi, nə məqsədlə gəlmişdi? Şərq cəbhəsi ilə tanış olmaq üçün. Məqsəd zərfliyi, bəli, məqsəd zərfliyi, bir də nə? Yer zərfliyi. Məqsəd yer. Yanımıza yerdir. Fe'l sifət tərkibi ilə ifadə olunan təyin hansı cümlədədir? Fe'l sifət tərkibi ilə ifadə olunan təyin. Yaman yeyənin olsun, yaman deyənin olmasın. Olsun, olmasın. Buradan təyin deyil də, nə etsin olsun, nə? Yaman yeyən, hə, yaman yeyənin də, düz deyirəm. Yaman müddədə nə etsin olsun, nə yaman yeyənin, olmasın nə yaman deyənin. Ət yeyən quş dimdiyindən bəllidir. Bəllidir nə? Quş. Hansı quş? Ət yeyən quş. Felsifət tərkib ilə ifadə olunan təyin. Elə budur da. Baxaq. Sevdiyim işdən möhkəm, sevdiyin işdən möhkəm yapış. Yapış nədən işdən, hansı işdən? Sevdiyim. Fe'l sifət amma tərkib deyil. Tərkibsiz fe'l sifət. Burada gərək iki dənə söz olsun da ən az. Bir dənə sözdən var. Amma burada ət var, yiyən var. Sonra? Zərflik haqqında doğru olmayan fikirləri müəyyənləşdirək. Zərflik hərəkəti müxtəlif cəhətdən izah edən cümlə izidir. Doğru fikirdir. Hərəkətin tərzini, zamanını, səbəbini, yerini bildirir. Bəzən cümlənin ismi xəbərini də izah edə bilər. Bəli, ismi xəbəri izah edə bilər. Ən çox da sifətlərlə ifadə olunanda, məsələn, orada dərəcə çaları bildirən söz və ifadələr işlənə bilər. Adi ümumiyyətlə, zaman zərflikləri də ismi xəbərə aid ola bilər. Digərləri də. Təyinlə ortaq sualı var. Necə nəcə sualı var? Tamamlıqla ortaq sualı var. Tamamlıqla nə üçün sualı var, nə üçün? Əvəzliklə ifadə oluna bilmir, niyə ki? Yanlışdır. Əvəzliklə ifadə oluna bilir zərfliklər. Məsələn, şəxs əvəzlər vardır. Bizdə qonaqlıq var, məsələn. Harada? Evdə. Bizə gəl. B variantına aid cümlə. Bəzən cümlənin ismi xəbərini də izah edə bilir. Məsələn, deyirik ki, dünən məktəbimizdə tədbir idi. Bax, dünən orada zərflikdir də, düzdür, həm də zərfdir. O, təbii ki, ismi xəbərə aid ola bilər də. Dünən tədbir idi. Tamamlıqla bağlı doğru fikri müəyyən edin. İsmin bütün hallarında olan sözlər cümlədə tamamlıq ola bilir, yanlışdır. Yərkəl tamamlıq olmur. Kimin əyi sualına cavab verən tamamlıqlar vasitəli. Yanlışdır, vasitəsizdir. Tamamlıq xəbərdən aslı olur. Sintaktik əlaqənin yalnız aslı tərəfi olur. Tamamlıq xəbərdən aslı olur, bəli. Sintaktik əlaqənin yalnız aslı tərəf deyil. Təyinlə əlaqəyə girsə, əsas tərəfdə ola bilər. Yanlışdır. Vasitəsiz tamamlıq xəbəri həm təsirli, həm də təsirsiz feillərlə olan cümlədə olur. Vasitəsiz tamamlıq xəbəri təsirli feillərlə olan cümlədə olur. Təsirsiz feil olanda orada vasitəsiz tamamlıq ola bilməz. Çünki təsirsizsə artıq təsir kalı qəbul eləmir, tələb eləmir. Tamamlığın mübtədə ilə ortaq sualı var. Nə sualı var? Bən, cavab budur. Qeyrməyin təsir kalıda nə sualına cavab verir tamamlıq? Adlı xalda da mübtədə nə sualına cavab verir? Hansı cümlədə hansı cümlənin təyini zərfdən düzəlmiş sifətdir? Təyin. Axşam ki? Axşam zərfdir. Bax, zərfdən düzəlmiş sifət. Axşam zərfdir. Axşam ki sifət. Axşam ki söhbət məni çox narahat edir. Nə edirdi narahat edir? Nə? Söhbət. Hansı söhbət? Axşam ki. Nə yazmışdınız? C. Düzdəki söz, düz isim də axı orada. Hansı cümlənin təyini fe'l sifət və ya fe'l sifət tərkibi ilə ifadə olunmuyub? Yəni, fe'l sifətlə deyil də təyini. İndi baxaq. Mən Bakıdan
sevdiğim, vurulduğum bir şehirden ayrıldım. Ne ettim ayrıldım? Kim ben? Haradan? Bakıdan? Şehirden? Hansı şehirden? Sevdiğim, vurulduğum. Üzümü. Fesvet var. Sizin güldüğünüz çoban torpağı, nizamiler, füzuller yetirmiş. Yetirmiş ne? Çoban torpağı. Hansı çoban torpağı sizin güldüğünüz? Burada da var felsefe terkibi. O günden kent okuyan, yuva tiken, yem dağınca uçan kuşlarla doldu. Ne etti doldu? Ne ile kuşlarla, hansı kuşlarla? Okuyan, yuva tiken, yem dağınca uçan, bu da da var. Çektiğim naleden ne için oyanmaz, ne etmez oyanmaz? Neden naleden, hansı naleden çektiğim? Bu da felsefettir. Ağlağan uşaq anasına... Anasını tənge getmişti. Tənge getmişti xəbər. Kim? Uşaq. Ağlağan sözünə baxın. Ağla. Ağla qandır burada. Qan. Bu feil sifət deyil. Feildən düzələn sifət. Ona görə cavab ye. Nasıl pozularsa, hansı cümlə üzvlərinin yeri əsasən dəyişməz olar. Bu ən sabit cümlə üzvləri hansılar? Biri təyin idi. Bir də qeyri-müəyyən vasitə tamamlığı idi. Təyin-təyin onların yanından aralanmırdı. Qeyri-müəyyən vasitəsi tamamlıq da xəbərdən ayrılmırdı. Ona görə də bunun söz sırasını dəyişməyinizlər bulardır. Buna baxaq. Şərəlmiş sözü həm zərblik, həm də tamamlıq kimi düşünmək olar. Deyir ki, maşın yolu sağa burulub bizə çatdı. Bir, bizim özümüzə çatdı mənasında işlədə bilərik, bizə. Bir də yer evimiz mənasında düşünə bilərik bunu. Yəni, həm bunu kimə sual verə bilərik, tamamlıq götürə bilərik, həm də haraya sual verib zərflik götürə bilərik. Yəni bunu istəyirlər. Hansı fikir doğru döylü? Zərfliklər həm feili, həm də ismi xəbərə aid olur. Zərfliklər həm feili, həm də ismi xəbərə aid olur. Düzgün fikir. Təyin xəbərə də aid ola bilər, ola bilər. Təyin ismi xəbərə aid ola bilir ki. Zərf cümlədə zərflik olmaya bilər. Zərf 5 cümlə üzrün hamısı kimi işlənə bilir. Olmaya bilər də təbii ki. Eyni vaxtda cümlənin tərkibində bütün cümlə üzvləri iştirak edə bilməz. Niyə etmir ki? Yanlışdır. Tamamlıq və zərflik mübtədanın aslı olmur. Düz deyil. Tamamlıq və zərflik ümumiyyətlə mübtədanın əlaqə girir ki, onlardan da asılı olan. Cavab D. Sonra vermiş sxemaya uyğun cümləni müəyyən edir. Mübtədə təyin, tamamlıq, zərflik, xəbər. Palı sıx və qalın yarpaqları misə bənir. Bu üç dənə cümlə üsü var burada. Bənzəyirdi nə? Payızın yarpaqları nəyə bənzəyirdi? Tamamlıq deyib, onu nətər çəkmişsən. Hə, misə, tamamlıq. Ağacların yarpaqları yavaş-yavaş rəngini dəyişirdi. Burada da təyin yoxdur, təyin istəyirdi. Ona görə bu da deyil. Nə edirdi, dəyişirdi, nə ağacların yarpaqları? Nəyə rəngini, necə yavaş-yavaş. Cökə ağacların yaşıl yarpaqları limon kimi. Burada da üç cümlə üzvü var. Saralmış nə? Cökənin yarpaqları. Necə, nə cür, nə tərzdə? Limon kimi. Quşlar isti ölkələrə uçmağa hazırlaşır. Hazırlaşır nə quşlar? Haraya? Ölkələrə? Uçmaq tərkib. Yox. İsti ölkələrə uçmağa tərkib. Bu da deyil. Dağın laləli yamacı öləzmiş şualardan köz kimi qızarmışdı. Nə etmişdi? Qızarmışdı nə? Dağın laləli yamacı. Necə qızarmışdı? Köz kimi. Hansı köz kimi? Şualardan. Nədən qızarmışdı? Şualardan. Hansı şualardan öləzmiş? Deməli, mübtəda təyin, tamamlıq, köz kimi də zərflik, xəbər. Bəli, ye variantı. Təzə hərəkət zərfliyi, feili bağlama tərkibi ilə ifadə olunan cümlənin. Təzə hərəkət zərfliyi, feili bağlama tərkibi. Ayaqlarım əsə-əsə həyat qapısına çatdım. Kim mən? Necə ayaqlarım əsə-əsə? Feili bağlama tərkibi biri budur. Atını 4 nala çapdırır külək. Çapdırır nə? Külək necə çapdırır? 4 nala nə? Atını. Bu da deyil. Onlar danışa-danışa pilləkənləri yuxarı qalxdılar. Burada yox, üç olmadı. Nə etdilər, qalxdılar, kim onlar? Necə danışa-danışa? Tərkib yoxdur, tərkib deyil.
Bacım həmişə Bakıdan gələndə bizə çinar şokoladı gətirərdi. Nə edərdi? Gətirərdi. Kim? Bacım. Nəyə gətirərdi? Çinar şokoladı. Kimə gətirərdi? Bizə. Nə vaxt? Həmişə Bakıdan gələndə. Yoxsa həmişə gətirərdi? Həmişə gətirərdi. Bakıdan gələndə. Nə vaxt gətirərdi? Həmişə. Deməli, budur da bir də. Tərz hərəkət deyilsə, onda bu da deyilmiş. Avtobus dayanacaqda saxlamadan ötüb keçdi. Ötüb keçdi nə etdi? Nə? Avtobus necə dayanacaqda saxlamadan? 5-dir biri də. Gözlərindən 2 damcı yaş süzülərək yerə düşdü. Nə etdi? Düşdü. Nə? Yaş. Necə? Süzülərək. Bu da deyil. Elə 1-5. Bir beş. Burada süzülərək şeydir də. Tərz ama tərkibdir. Mürəkkəb zaman zərfi işlənən cümlə, kəmiyyət zərfi işlənən cümlə. Biz evə çatanda hava qaralmış. Nə etmişdi? Qaralmışdı. Nə? Hava. Nə bax? Biz evə çatanda. Mürəkkəb zaman zərfi burada var. Bunu anı bura yazdıq. Sonra oxuyarkən gözlərini yumardı. Nə edərdi? Yumardı. Nəyə gözlərini? Nə vaxt? Oxuyarkən. Burada mürəkkəb deyil. Götürmürük. Belə bir yolda vaqona gündə 1-2 kilometr nə? Vaqon gündə 1-2 kilometr işləyə bilər. Nə edər? İşləyə bilər. Nə? Vaqon arada yolda hansı yolda? Belə bir yolda gündə 1-2 kilometr. Nə qədər işləyə bilər? Kəmiyyət zərfi. Nə zaman gündə? Burada deməli gündə yox. Zamanı götürmürük. Mürəkkəb deyil. Bu çeyi götürürük. Kəmiyyət zərfi işlənən cümlə kimi. C. Sən onunla tanış olan vaxt o tələbə idi. Tələbə idi kim o? Nə vaxt? Sən onunla tanış olan vaxt. Mürəkkəb zaman zərfliyi var mı? Var imiş. Mən sizinlə qismən razıyam. Razıyam. Nə qədər? Qismən. Qismən. Kim mən, kim ilə sizinlə. Bir də budur. Ye. C-ye, adə C-ye. Tapmalıyıq təyin-təyinə aid oldu o cümlə. Sonra təyin xəbərə. Təyin ye zərbinə. Vasitəyə tamamlılığa mübtədəyə aid oldu. Gülnar çox səmimi və xeyirxah insandır. İnsandır kim? Gülnar. Necə insandır? Səmimi, xeyirxah. Xəbərə aid olduğu cümlə 1. 1. Sonra. Uzun saçlı rüxsarəni kənddə hamı saçlı deyə çağırırdı. Hansı rüxsarəni? Uzun saçlı. Saçlı, hansı saçlı, uzun saçlı. Bu 2 dənə təyin. Bunu təyin-təyinə aid olduğu üçün götürürük. 2. Yolçular uca bir qayanın dibinə dibində gecələdilər. Gecələdilər kim yolçular? Harada? Qayanın dibində. Hansı uca? Bu da yer zərfinə götürdük bunu. 3. Sonra hərdən bir fikrə düşən adamlarla dostluq etmirəm. Nə etmirəm? Dostluq etmirəm. Kim ilə? Adamlarla. Hansı adamlarla? Hərdən bir fikrə düşən. Adamlarla bu da tamamlı, vasitəli tamamlığa. 4. Dar ayaqqabı təkcə ayağımı yox, ürəyimi də sıxırdı. Nə edirdi? Sıxırdı. Nə? Ayaqqabı. Hansı ayaqqabı? Dar. Mübtədəyə aid olduğu cümlə də 5. 2, 1, 3, 4, 5. 92. Bu, demin suallarını oxşurayım. Uzun uzadım. Zəhri tökən suallar. Bax, bu, bax, bunlar da düşən sizə. Bax, belə şeylər düşür. İnanırsınız, həqiqətən. Bax, sırf bu, o model sual var. İkinci dərəcəli üzvlərdən yalnız biri işlənən cümlə. Belə şeylər düşür. Uzun deyil, çox, çox. Bu vaxt aparan şeylər düşürük. Bu vaxtın suallar hamısı ona uyğundur. Məsələn, uyğunluğu müəyyən edin deyir.
İkinci dərəcəli üzvlərdən yalnız bir işlənən cümlə, ikinci dərəcəli üzvlərdən hamısı işlənən cümlə. Yəni təyin tamamlıq zərflik olan cümlələri götürürük, bir də hansısa bircə dənəsi işlənən cümləni götürürük. Danabaş kəndinin zavallı sakinləri Xudayar bəyin zoğal ağacından qorxurdular. Nə edirdilər? Qorxurdular. Kim? Danabaş kəndinin sakinləri, zavallı sakinləri. Kimdən, nədən qorxurdular? Xudayar bəyin zoğal ağacından. Burada bir dənəsi işlənir də ikinci dərəcəli üzvün. Ona görə anı bura yazırıq. Kəndin gözəli Çimnaz xanım onun səsini eşidirdi. Nə edirdi? Eşidirdi. Kim? Çimnaz xanım. Hansı Çimnaz? Kəndin gözəli. Nəyə eşidirdi onun səsi? Burada hamısı deyil, ikisidir. Heç birini aid etmirik bunu. Qəlbimdən keçən sözləri çəkinmədən söylədim. Söylədim nəyi? Sözləri. Hansı sözləri? Qəlbimdən keçən sözləri. Necə çəkinmədən? Burada var hamısı. Ona görə bunda aid edirik 2-yə C. Az danışanın xətası da az olar. Nə edər? Az olar. Yox, daha doğrusu... Hə, az olar nə? Az danışanın xətası. Mübtədə xəbər heç burada heç nə yoxdur. Hər kəs qısa əli ilə bəxşiş etsə, uzun əli ilə bəxşiş alar. Nə edər bəxşiş? Nə edər? Alar. Nəyə alar bəxşişi? Nə ilə alar? Əli ilə. Hansı əli ilə? Uzun əli ilə. Deməli, bəxşiş etsə, nə etsə bəxşiş etsə, nə ilə? Əli ilə. Hansı əli ilə? Qısa. Kim? Hər kəs. Burada zərflik yoxdur onsuz da. Yəni, elə bir dənə cavab. 1-ə, A, 2-ə də C.